Ermənistan Silahlı Qüvvələri Ağdam rayonunu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutması nəticəsində bir nəfər yaralanıb, bir yaralının da olduğu bildirilir. Yerindəki vəziyyəti çatdırmaq üçün əməkdaşımız Habil Aslanoğlu telefon xəttindədir. Salam Habil, hər vaxtınız xeyirli olsun. Salam, hər vaxtınız xeyirli olsun. Doğrusunu siz bilərsiniz Habil, buyurun sizi eşidək. Ermənistan Silahlı Qüvvələri ötən gecədə ağır artilleriyadan attığı top və raket mərmiləri Ağdam, Tərtər və Ağcabədi istiqamətində bütün yaşayış məntəqələrinə düşdü. Yəni nəticədə 1981 təvəllüdlü Mahrızlı kənd sakini Ramil Həsənov yaralandı. Bu rayon mərkəzi xəstəxanasına yerləşdirildi. Həkimlər onun həyatını qurtarıb. Ümumiyyətlə vəziyyəti yaxşıdır. Bundan başqa Qaradağlı kənd sakini Mehman Ağaməmməd Yarovun həyətinə düşən mərmi onun evinin dağılmasına səbəb olub. Eyni zamanda Ermənistan Silahlı Qüvvələri gecə boyu attığı top və raket mərmilərindən kənd məzarlıqlarına düşdü. Bu da böyük dağıntılara səbəb oldu. Yəni bilirik ki, Ermənistan Silahlı Qüvvələri işğal altında olan ərazilərdəki tarixi abidələr olsun, məzarlıqlar olsun, qəbristü tarixi abidələr olsun, bunların hər birini dağıdıb və yox etməyə çalışıb. Hazırki vəziyyətdə də onların attığı mərmilərdən onlarla mərmi Əhmədağa, Ağdamın Əhmədağalı Çıraqlı, Xındırıstan Paşabəyli, Tərtərin Qarağacı, Tərtər şəhər məzarlığına da düşmüşdü. Qeyd edim ki, siz də xatırlayırsınız ki, həmən mərmilərdən biri dəfn zamanı 4 nəfərin ölümünə, 4 nəfərin isə ağır yaralanmasına səbəb olmuşdu. Eyni zamanda hazırda Ermənistan Silahlı Qüvvələri gecə boyunca da hazırda biraz bundan əvvəl də qoşunların qarşı durma xəttinin Ağdam istiqamətində ağır artilleriya mərmilərindən istifadə etdi. Bu mərmilər də xoşbəxtlikdən fərdi yaşayış evlərinə yox, mülki əhalinin olduğu yerə yox, əkin sahələrinə, boş ərazilərə düşdü ki, bunu da təlafatsız yola saldıq. Hazırda müşahidələrimiz davam edir. Biz xəbərlərimizin növbəti buraxılışında Ağdam, Ağcabədi və Tərtər istiqamətində olan yenilikləri sizin və tamaşaçılarımızın təqdimatına, ümumiyyətlə sizə çatdırmağa çalışacağıq. Burada müşahidələrimiz davam edir. Leyli söz səndə. Ətraflı məlumatınız üçün minnətdaram. Xatırladım ki, bizimlə telefon bağlantısında əməkdaşımız Habil Aslanoğlu idi.